Həyat güzgüdür, səmiyyət görən insana çalışırıq ki, səmiyyət səmimi olaq, hətta ürəyimizi belə çıxarıb verək. Xoşa gəlməz özünə aparanlar olur indi, olmaz, hər bir sahədə. Bir-birimizə xoş niyyətli rəftarlar danışmalıyıq, yaxınlaşmalıyıq. Kamera olmasa, çəkiliş olmasa bildirərəm də. İmkansızlıqdan hamı, amma rahatlığını bulmuşdur. Rahatlığı həm de... İstidə o maşında istidən yanmışam. Soğukta fərq eləmiyik. Ama istidən yanmışam. Ama gerçi məzəlçin ağrıq. Gene göre imkansızlığına göre onu sabit başlar. Bu boyda pazar gəz. Bu boyda pazarda gör bir dənə maşın tapa bilərsən mi tədər? Hamısına gidip 20 renk var. Başlayalım mı? Salamlar, herkesin sabahı xeyirli olsun. Pulsuz maşın bazarı olan Göcər maşın bazarına hər kəs salamlayırıq. Göcər bazara doğru, ya Allah, bismillah. Gəl, üzvü görək. Necəsən, gəl, maçıq. Oh, baldı, bu oğlan baldı. Sən vazdan ötəri bilirəm. Daha fanatısan da, vazın fanatısan. 07 fanatısan. Bir dənə 07 fanatlara səs eləyin. Bu oğlan 07 fanatı. Bir dənə səs eləyin. Bir dənə səs eləyin dostlar. Yoxdur, 07 fanatlar yoxdur. Dəyiş, məncə markanı dəyiş. 07 fanatlar yoxdur. Bu oğlan dedi ki, 07 ürəkdir. Divarda evdə təsəvvür bir dənə yekə 07 şəkli çəkib. Dən səhər gözünü açanda 07 görür, gecə yatanda gözünü bağlayanda 07 görür. Hər deyəndə bunların kosmetik olaraq yaxşı vəziyyətdə olanı biz tapa bilmirik. Çoxsu alır, baxmır. Amma buna baxıram ki, belə gündə bu tərəfdən vurur. Ləzzət eyir adama. Qəşəng bir vidi var, forması var. Qiyməti də münasibdir. İndi qardaş, start qiymət 10.700-dən girib bazara. Həlbəttə ki, bir paska çıxarıb verən olsa, bu dəqiqə kapotlu üstlə sayan olsa, niyə də satmasın? Niyə də satmasın? Nə qədər müddətdir maşın sizədir qardaş? Maşın 2 ildir bizdədir. 2 ildir sürürsünüz? Bəli. Yağı, suyu, hər bir şey vaxtı-vaxtında dəyişib. Elə dünən yağı, suyu hamısı dəyişib. Dünən yağı, suyu dəyişib, 4 işə qaldıranı var. Bəli. Bizim avtomat karobkadır. Kondisiyon işləyir məzlum. Bəli. Kondisiyon işləyir. Bax, qapının örtülməyinə baxırıq. Baxırıq, hər bir şeyini diqqətlə baxırıq dostlar. Salon çox-çox səliqəlidir. Hətta deyərdim ki, yəni ev av havası var maşın içərisində. Sanki divan üzərində əyləşibsən, ev av havası var. Baxırıq. Mitsubishi IEO. IEO var. Bagajına baxırıq. Bagajı belə açılır. 2000 manat ilkin ödənişə avtomat karobka almaq olarmı yazıblar? Tapmaq olar bəlkə də. Mercedes tapmaq olar. Bu maşın üçün 5000 manat ən azı ilkin ödənişə eləməz. 5000 manat ən azı ilk ödəniş eləməz. Maşın harada yerləşir əziz qardaş? Göyçaydı rayonunda. Göyçay rayonunda yerləşir maşın. Ümumi olaraq baxaq. Qara Niva. Qara Niva neyiniz? Bucə qara burada maşın var. Atsız izləyici gül göndərdi. Çox sağ ol qardaş. Var ol. Karolla gəldi. Karolla istəyənlər hazır olun. Karollamız gəldi. Düzdə biraz tozlu dumanlı gəlib. Göyçay şəhərinin özündə qalırsınız. Bəli. Şəhərinin özündə. Bəli, xanım maşın kimi də yaxşıdır. Bəy maşını kimi də. Rolu deyir, keçirilmədi yoxsa zavas? Yox, keçirilmədi. Keçirilmədi əlbəttə. Pajero'larda, bunlarda, X-Trail'lərdə hətta keçirilmələr olur. Nissan X-Trail'də də keçirilmə olur. Aa, dəydi. Buna da keçirilmədi. Məlumatları buradan göstərirəm. Buradan baxıb skrinləyin. Qardaşlar, baxın. Məlumatlar yazıb. Çünki bəzən deyəndə eşitmirsiniz. Görürsünüz mü? Göyçay bazardı, Əskərov Rəşad, Göyçay bazardı. Bəli, 099-umuz var. Həm hal-hazırda TikTok-da canlı yayımda gedir, həm də YouTube platforması üzərindən sizlərə göstəririk maşın. 4000 manata təklif olunur. Qırmızı rəngli 98-ci ildir, Mingəçevir seriyə nömrəsi iləndir. Elvin Adaş bura, Göyçay maşın bazardır. Göyçay maşın bazarı dostlar, bir daha təkrar edirəm, hər həftənin 6-cı gün işləyir və giriş tamamilə pulsuzdur. Görək maşın qapıları açıqdır. Videoqrafımız buradan
salonu göstərə bilərsiniz, yoxsa bir yandan göstərək. Oradan bağlıdır. Bu tərəf açıqdır axı deyirsən. Aha. Bura açıqdır, buradan göstərək salonunu. Çünki bizi YouTube'dan da çox saydı. Pulsuzdur, Mehraz Əliyə, pulsuzdur. Biz buranı sizlər üçün pulsuz eləmişik. Pulsuzdur, buyurun gəlin. Heç bir maşından bir azim belə ödəniş alınmır. 011, vaz 21-011 var. Əli, inşallah çəkərik. 04-ə də gəlib çatacaq. Bir dənə 011-imiz var burada. Çəkirikmi? Aha. Bir dənə 011-imiz var. Deməli, 1977-ci ildir. Qiyməti də çox münasibdir. 2300 manata. Qazel olur, bəli, Müşfiq Sabirabad. Dalazlı bazarda qazel var. Ekranı biraz tıklayaq. Dostlar, ekranı tıklayaq, aktivliyi artıraq. Ki, mən də biraz da həvəslənim. Danışmağa. İndi maşınları göstərik. Yazın görək bizi haradan izləyirsiniz. Bu dəqiqə haradasınız, nə iş görürsünüz? Mənim üçün maraqlıdır. Yemək yeyə baxırsınız, yoxsa yol gedirsiniz, yoxsa yuxudan hələ indi durubsunuz, gözünüzü silirsiniz. Haradasınız? Yazın şərhlərə. Növbə ilə baxıram. Heç yemək belə yeməmişəm, yəni səsim belə tutulub. Kia Sorento var, istəyən olsa direktə yazsın. Biraz ekranı tıklayaq, biraz aktivliyə eləyək. Sabahınız xeyri olsun, xoş gəlibsiniz. Bəli dostlar, bir Vaz 2107-imiz var. Haradan gəlib? Göyçaydan gəlib. Maşın eli 1995. 95-indir. Motor 03, Karopka 5. Motor 03, Karopka 5. Maşında heç bir problem yoxdur. Maşın? Lazım olunan qulluqlar hamısı olunub. Qulluqları olunub deyirsiniz. Bir dənə maşını ümumi olaraq göstərək. Bu arada dostlar, 99 satıldı deyirsən, gedir ha. Satıldı bu, görəm. Satılmadı. Ha, satıldı deyirsən, gedir. Görün necə nömrədir. Bax, bu nömrənin qiyməti nə qədər olar? Yazın şərhlərdə. Ekranı like eləyənləriniz var olsun. Şərhlərdə yazın dostlar, bax, nə qədər qiymətli olar bu nömrənin. Fikirləriniz mənim üçün maraqlıdır. Nömrə 1000 manat verdilər, vermemiş. Ha, 1000 manat veriblər maşın sahibi. Yazıblar, nömrə özünə maşın alıb. Qəşəng. Vüsal bəy yazıb 1500 manat. 2200 manat hətta yazanlar var. 1000 manat yəni özümüz veriblər, vermemiş nömrə. Bax, necə nömrədir dostlar? Şərhlər, ooo, 1400 yazdı Beyləqan. Aha, çəkəcəyik, 014 çəkəcəyik və davam edirik maşını ümumi olaraq göstərək. Bax, siz dəyişəni nəyi var, siz bildiyiniz? Maşın yəni 2 ildir özümüzdədir, özümüzdə heç bir detaliyyat dəyişilməyib. Amma bəs sizə əvvəlki sahibi nə deyib? Misal üçün, filan yeri harasa dəyişilib, dəyişilməyib? Deməyib, onu deməyib. Aha, onu deməyib. Yalan, onu yalan deyərəm ki, yəni 2 ildir özümüzdədir, heç bir detaliyyat özümüzdə dəyişilməyib. Qiymət neçəyə deyirsiniz? 4000? 4500-də deyirsiniz. Deyirsiniz. Deyirsiniz, real alıcı ilə yandı. Endirim olunacaq. Mütləq, mütləq olmalıdır bir dənə. Bu hissəyə baxaq görək. Buralar deyirsən zavod, eləmi bu hissəsi? Buralar deyirsən zavoddur, zavoda oxşuyur. Karopka 5. 5, Karopka 5. Fiat Rule, dəyəri dostlar. Misal yazıb 4000 verirəm. Qardaş, gəl maşının yanına sür, bax, yoxla. Hər halda kişi satmağa çıxarıb lan maşını, razılaşar. Hər halda razılaşar. Amerikan qarşı, Skyat, hamısı, LED çıxar. Aha, putlandı. Bagajı putlandı. Nə bax, buralarını göstərim mən sizə, dostlar. Baxın. Baxın, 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 baxın. Vüsal qardaş, dur gəl də, dur gəl maşına bax danışaq. Dur gəl, bax biz də buradayıq. Bakıdan gəlsiz, Bakıdan bura 2 saatlik yol. Durun gəlin, onsuz da elə biz buradayıq. Növbəti 2300 manatlıq bir Ağdam seriyası ilə, amma İmişlidən gəlmə bir Vaz 21-011-imiz var. Sabahınız xeyir olsun, nuş olsun. Bağışlayın, sizə narahat elədi. Çox sağ olun. İmkan versələr, içəcəyik, hələ ki canlı yayımdayıq deyə. İçə bilmirik. İmişlidən gətiribsiniz, 74-dündür. Bəli. Belə ümumi vəziyyət necədir? İndi daha maşın çox dərindən də şey eləmək istəmirəm. 74-dün maşını çox dərindən ehtiyac yoxdur soruşmağa. Belə normal vəziyyətdədir. Motor normal vəziyyətdədir. Bəli. Karofka normal vəziyyətdir. Diferdə bir yumu səs var. Bəli. Salon da normal vəziyyətdədir. Yəni gündəsiz sürülən maşındır. Bədə yəni indi yəni hal-hazırda maşını götür, hara istəyirsən sürgünə. Yəni imişdən məsələn 74-dün maşını gecə saat 5-də, yəni yaşlı bir şey, durub ayından bəri gəlirsən bunun bu qiymətinə yolda qoymayıbsa yəni. Yolda qoymayıb. Məsələn belə deyək ki, normal küçə. Bəli. İmişlidən bura neçə kilometrdir? Harasa 130.
130 kilometr. Nə qədər yanacaq yandırdı 130 kilometr? Hə, bunun bir dənə hə, o özəlliyi var yəni ki, bu maşını mayla Göyçaylı satmışdı 4 il bundan qabaq Çərəkə kəndindən. Aha, Çərəkədə. Hə, bu maşının modeli ki, karburatorun əl vurdurma. Aha. Bu maşını mən sürəndən elə bilirdim ki, elə dizel sürürəm. Yəni bu 106 litr, 6 litr yarım yanacaq yandırır. Yəni həqiqətən də mən özümün də Jiguli-m var, 10 litr yandırır. 07-dir. Gör ondan bunun fərqi nədir ki? Sadəcə olaraq bunun motoru düzdür, balacadır, 01-dir, nə 01 motoru. Bəli. Amma normal yanacaq çox normal yandırır. Bax o dediyi kimi çıxdı mı o adamın? Hə, o dediyi kimi də çıxdı, yox. Ya maşın ümumi olaraq yandı. Ümumi olaraq nə tər demişdisə elə də çıxdı. Yəni pis maşın çıxmadı. Biraz Santa Fe-miz var. Dostlar, qapqara bir rəngdə. Aha. Deməli neçənci ilindir qardaş? İli yazılmayıb. Maşının ili 2013-dür. 2013. Hə, 2 turbo dizeldir. 2 turbo dizel. Düzdürmü? Siz bildiyiniz rəng dəyən qəzası, xətası? Heç bir. Hal-hazırda qulluq tələb edilmir. Yağı da təzə dəyişilir. Yağına qədər dəyişib, sürüb gətiribsiz bazara. O maşındır. Burada, Azərbaycanda neçənci sahibsiniz bu maşının? İkinci. İkinci sahibsiniz Azərbaycanda. Yürüşü nə qədərdir? Yürüşü 197 min probekti var. 197 min hal-hazır üzərində olan yürüşdür. Komplektasiya olaraq sirenə qızdırıcı, soyucu, belə bir şeylər varmı? Tam fullu deyil, ortadır. Ortadır, yəni bir dənə bilirik ki, panoraması. Sirenik qızdırıcı var, dər salondur, rol qızdırıcı var. Qapı nəsə də ağır açıldı, kiplik hiss olundu. Bütün karekaları baxsan ki, bəziləri şey kimi açılır. Qəşəng. Salonuna baxırıq dostlar. Deməli, ekorejimi var. Ekorejimi var. Yoxuş aşağı düşməyə yardımcı sistemi var. Var. Oturacaq, isidici və soyucu var, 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 monitoru var. Qiyməti, qardaş, neçəyə? 35 minə deyirik. 35 minə deyirik. Razılaşmaq olar. Real alıcı ilə də razılaşma olacaq. Arxa oturacaqların isidicisi var, var. Santa Fe istəyən dostlar, bəs səhərdən yazırdınız Elvin bəy, Santa Fe çəkin deyə. Görçən maşın bazardı, onu da qeyd edeyim bir daha təkrar. Rol qızdırıcı var mı, baxaq da görək var mı? Var, o da var. Bu da var, bu da var. 35-ə deyirik, real alıcı gəlsin, yanında qəşəng bir endirim olacaq. Təbii ki, maşın deyilən qiymətə satılmır. Real alıcı gəlir, nəqd pulu çıxarır, kapotun üstünə qoyur, alıb aparır. Nə var ki burada? 2015-ci il 15.500-ə əlaqə nömrənizi deyin, zəhmət olmasa mənim. 2025 həkimi də Texas Motor-dan keçir. Texas Motor-dan keçir. Əlaqə nömrənizi də deyin. 050 502-37-95 502-37-95 Məşin, Allah xeyir versin. Ağdan da olur, hə? Göyçay, Göyçay. Göyçay da olur, hə? 2015-in maşınıdır. 2015-in neçəyədir? 15.500-ə. 1.4 motor, Amerikanka da, yəni servis yox. Bizim servisdə Amerikanka. Servis Azərbaycana gələn maşınlardır. Azərbaycanın servisinə gələndə. İzləyici bilmir, hə? Bir izləyici görsən ki, bilmir axı. Millətin əziyyətini çəkilsin. Bəli, biz necə? Biz istəyirik ki, hamı alan da rahat olsun, satan da istədiyi münasib qiymətə satsın. Yəni, bəli, iki tərəf arasında sülh olsun, razılıq olsun. Bizə nə qalandı? Bizə insanlıq. İnsanlıq qalacaq. Qəbir özümüzdən heç nə apara bilməyəcək. Bizə qalan etdiyimiz xoş əməllər olacaq. Xoş əməllər olacaq. İnşallah siz də bu maşını münasib qiymətə verərsiniz. Bəli. Ümid edirəm ki, gələn əli boş qaytarmazsınız. Bəli, bəli. Yəni, bugün biraz artıq havalar soyduqca bazar aktivliyi düşür aşağı. Yəni, onu nəzərə alarsınız. Bəli, bəli. Alalım, deyəlməm. Siz olan yerdə sizin yanınıza gəlsə, bəli. Allah razı. Biz də yanımıza gəlməyəcək, amma adımızı verəcəklər. Adınızı verəcək. Bəli, adımızı verəcəklər. Sizin bir kəlmə adınız bəs eləyir. Çox sağ olun, var olun, təşəkkür edirik. Allah bazarınızı versin. Allah köməyiniz. Hələ ki, yenə fırlanıb gələcək. İndi müştəri bizdən kuru soruşanda. Hər siz təşəkkürümü kamera olmasa, çəkiliş olmasa bildirərəm də. Hə, çox sağ olun. Anlaşmışam sizlə. Bəli, çox sağ olun, var olun. Mən istəyirdim ki, sizlə... Göyçaydan gəlibsiniz də siz bazarı? Bəli. Göyçaydan gəlib, bəli. Ağdaş rayonundan gələn bir C-class Mercedes-imiz var. Yəni, el arasında nə deyirlər? Çeşka. Hətta deyirlər, qaqa, çeşkadan başqa yalandır. Yəni, çeşka artıq bizim xalqın, necə ki, vazlar kimi bizim milli maşınımız olub. Çeşkanı hətta düzəldən mühəndislər belə artıq yaddan çıxarsa da biz onu unuda bilmərik. Çünki çeşka bizim pis yolda, belə deyim, pulsuz vaxtlarımızda yol yoldaşımızdır. Daşlı qayalı yollarda, pis yollarda yol yoldaşımızdır.
Bu maşın isə Ağdaşdan gəlib, 2 motordur və maşın sahibi deyir 15 minə deyirəm, real alıcı ilə maşın yanında razılaşma olar. Qapısı açıldı. Bəli, bəli, dara düşüb, ona görə pul ehtiyacı var ya, düz bildiniz. Gətirin, Nihad Əmrahovla maşınız varsa, buyurun, gətirin. Görkəm Maşın Bazarı hər həftənin 6-cı günü fəaliyyət göstərir. Giriş pulsuzdur və biz də buradayıq. Sizin maşınlarınızı çəkirik. İndi qiymət 15-ə deyirlər, dostlar. 15-ə deyirlər. Ümumi olaraq salonunu göstərirəm, dostlar. Yəni, hər halda real alıcının yanında razılaşma olacaq inşallah. Bu da nömrəsidir, qardaşlar. Çəkdim, göstərdim. Ümumi olaraq. Keçən həftə bu maşını bizdən istəyənlər çox idi. Soruşurdular, hətta bazarın ən axırına qalmışdı. Real istəyənlər var idi, Aqsaqqalın maşını. Hətta real təklif edənlər də var idi ki, almaq üçün. Real təklif edənlər də var idi. 4200 start qiymətlə girmişdi bazara. 1.8 benzin mexanika idi. Artıq əzbərə bilirəm bunun məlumatlarını. 4.2-yə deyir, real alıcı ilə yanında razılaşma olacaq. Təkrarən yenə göstərirəm ki, bilməyənlər üçün. Yəni, vaz qiymətinə verir kişinin nə olur, baha vermir. 0.11 qiymətinə verir. Ona görə mən ümumi olaraq göstərirəm. Elə keçən həftə deyim, onlar bazarın axırında metal daşımağa nəyiniz var? 011-lər var metal daşımağa, 1500-ə, nə bilim, 06-07 var. Belə şeylə ucuzlu maşınlar var metal daşımaq üçün. Bu TikTok çıxardanın evi yıxılsın, qardaşlar. Biz neçə elə bölünək? Gəl TikTok-a çəkirik, gəl YouTube-a çək, gəl Facebook-a çək, Instagram-a. Biz neçə elə bölünək? Bu TikTok çıxardanın evi yıxılsın, evi. Kim çıxardıqsa. Hə. Deməli, keçən həftə 3800 verən oldu bu şey, kişiyə, amma nəsə də razılıq əldə olunmadı, ona görə bu həftə yenə gəlib. Keçən həftənin ən axırıncı maşınlarından biri idi. Əgər buradakı nömrəni görə bilməzsəz, bizim 055-834-34-05. Ay, salamun aleyküm qardaş, xoş gördük. Sizə haradan gəlibsiniz bazara? Göyçaydan. Göyçaydan. Və bu Gəncə nömrəsi nədir? Oradan alınıb da. Hə, Gəncədə varmı qohumlar? Deyir. Yoxdur. Emil 737, çox sağ ol. Gəncədən alınıb, Gəncə nömrəsi ilə sürürsünüz. Gəncə yalısından sürürsünüz. Bəli, bəli. Sənət sədə hamısı qaydasındadır. Hamısı qaydasındadır. Maskiviç nəyə gedir bunu? 400 neçə gedir? 400... Maskiviç buna mini gedir. Daha bu 31 salonu, Karovka 31. Karovka 31, Elxan nəsib. Magadivan kolonka, hər bir şey. Var ol, Elxan nəsib ol, çox sağ ol. Baxaq ümumi olaraq. Çox maraqlı pedalları var. Bir dənə dostlar buna baxın. Bir dənə buna baxın. Bu Zavoskoy alanda üstündə idi də siz maşın alanda. Heç belə bir şey görübsünüz. Superdir, super. Bə kapotu qaldıraq, baxaq. Üstündə Mosunun öz motoru da, Moskvici. Bəli, Karovka 31-di. Karovka 31-di, mis radiatordu, mən bildim. Mis bəl, yoxsa? Mis. Mis radiatordu. Qiyməti də... 2500-ə deyilir. 2500-ə deyilir. Real 2500 manata deyilir, dostlar. 2500 manata, bayaq soruşuruz. Real alıcıyla... İndirim olacaq. Bəl. Altında kaplı çürüyü yox. Tam cavabdır sizin bəl, maşının bəl, altına. Bəl. Baxırıq altına indi, baxacaq. Problem. Canlı yayımda, canlı izləyicilərimizə bərabər. Sağ olsun Moikiya, hala yağmaya baxsın. İzləyicilər yazırlar 2000 verək mi? Valla gəlin, baxın. Yəni, belə real azına olar. Razılaşmaq olar. Gəlin yanına, sürün, baxın. Problem. Kişi razılaşar, niyə razılaşmış? Yəni, bura bazara satmağa çıxarıb da. Yəni, sərgiyə çıxarmamış ki, qardaş. Satmağa gətirib, satmağa niyyəti olan şey deyəcək. Kişi deyir altına, deyir çürük yoxdur, biz də altına baxırıq. Ya Allah. Sizlərə göstərmək üçün. Baxın altına. Düz girdiyi maşının altına. Ekskluziv olaraq. Düz heç nə görənmədi Peridokdan başqa. Amma çalışdım. Nəsə sizə göstərim. Necə dostlar, şəhərlərdə qeyd eləyin. Bax, necədir? Sirena bu nəyi? Hansı ilə var? 31 Sirenalar. 31-dir. Sirenalar da 31-dir. Çox maraqlıdır ki, 31-in Sireneları yerləşib. Göyçay maşın bazarıdır və bazar dağılana qədər buradayıq dostlar. Şəhərlərdə yazırsınız hara maşın bazarı. Göyçaydı həftənin 6-cı günü. Bu bağacın danqıratı, nasosu hamısı yəni veriləcək. Çox maraqlı çantası var, dəri çantası var. Xaçarıdır, danqıratıdır, nasosudur. Yazı baş salonu qəşəngdir, qəşəng gününüz olsun. Bəli, əlbəttə qəşəngdir, çünki ağır da bu. Bunlar ağır olmayacaq, bunu... Hə, bax, burada maraqlı məsələ var. Bir dənə bizim operator qardaşımız gəlsin.
Deməli bagaj ağır olduğu üçün kapotda olduğu kimi bax burada da belə bir dəmir qoyublar ki bunu saxlasın. Bunu kibiş deyirəm. Bax belə bir dəmir qoyublar ki burada bunu saxlasın. Çox maraqlı məsələdir. Amma ən çox bu gəncə yazısı mənim çox diqqətimi çəkdi burada. Neçəyədir? 2500-ə deyilir real alıcının yanında razılaşma olacaq. Bir motosiklet qiymətinə nə istəyirsiniz? Bax. Vazların qənimi, vazları pisləyən insan. Düzdürmü? Hə, məşhur səsiniz bütün yayılıb o. Deyir sizə, dəydi, getdi adam. Hə, yıxıldı. Bütün, hə, bütün səsiniz TikToka yayılıb. Hətta məndən belə məşhur olubsunuz. Mənim üzümü görmür, amma sizin üzünüzü görə bilər. Bütün yayılıbsınız TikTokda. Hə. Ufaq dilət də. Nə? Dəydi, əziyyət çəkmirsən də, müsbət cəhətdir. Yox, amma maraqlıdır. Yaxşı, dəydi, əziyyət. Niyə hamı vaz alır? Niyə hamı vaz alır? Pul yoxdur. Pul yoxdur. Pul yoxdur. Yox, adam var gedir 8000, 10000 vaza verib pul verib alır axı. Nə bilim, indi yağın sürməyib, daha xarici maşın sürməyib, ona görə alır. Bax, arada bazara çeşka çıxarırdınız, bizi Feyziyab edirdiniz. Haradadır bu çeşkalar? Deyib orada. Hansı? Deyib orada, Diyanım. Türkü göz yoxsa? Ha, türkü göz, ha. Keçdiniz türkü gözləri? Ha, keçdim. Gedək mi yanına? Əsniyirəm, yaxşı maşındır, satmaq istəməyim üçün. Amma gəlibsiniz bu yıl? Ha, gördüm. Bazarda canlanma var, gəldim. Aha, gedək bir dən yanına. Bu deyil, asla qabı, sizinki bu deyil, yo, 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 yo. İzləyici yazıb bu mu deyil, bu deyil, xeyr. Bazar neçəyə kimi davam? Son maşına qədər buradayıq. Çəkirik mi? Əla. Son maşına qədər buradayıq dostlar. Buyurun, gəlin Göyçay maşın bazarına. Çünki giriş tam pulsuzdur. Bir manatsız, heç bir manat ödəmədən gəlirsiniz. İndi mənim burada ciblər var, belə hörmət edəsiniz. İstəsəz bura bir 5-3-dən ata bilərsiniz çay içməyə. Amma belə, yəni pulsuzdur bazara giriş. 2001-indir. Neçə motordur? 2 sadə. 2 sadə motordur. 2001, 2 sadə motor. Yazıb azaddır mı onun adı? Bəli, Azad müəllim bizim dəyərli mütəxəssisimizdir. Vazların qənimi, vazların beli üstü, belini bükən insan. Xəyal bəy, çox sağ olun. Zakir 21-21, sənə bax nə dəxlisi, vəkilisən. Nəyisən? Xoşuma gəlmir qardaş, Zakir qardaş, baxma, çıx videodan. Yəni, mən soruşmuram ki, fikrimi ki, misal üçün sən bu barədə nə düşünürsən? Xoşun gəlmir, əzizim, baxma. Yəni, bu qədər sadə. Bax, ol yaxını da qardaş, ol yaxını. İstəsən, qan qardaşı olun, mənə heç bir marağı, heç bir adiyyəti yoxdur. 12. 12-yə deyirsiniz. Bax, oradakı o çeşqanı... Deyirlər neçəyə? 15-ə. Orada. Görsün, orada. Kuruzun yanında da yanında. Bir orada. Onu deyirlər 15-ə. Yo, bu maşın zavodskoy maşındır. Kraskalanmamış maşındır. O maşın yoxsa bu maşın? Bu. Bu maşın. Zavodskoy kraskalanmamış maşındır. Zakir 21-21. Vurulmamış maşındır. Təqiq, nə yazır bu? Vuruğu yox, dəyil yox. Bir dənə pirçin yazıyor. Bəli, 2001-indir. Ön hissəsinə baxırıq, bu hissəsinə. İki sadə, təsadüfi motordur. Hamısı kompresor olur. Bu hissələrinə baxaq, operatorumuz. Kamera göstərə bilirmi bu hissələri? Yazıblar Almaniyada, yoxsa Amerikankadır? Şey, Nemes, hə? Nemes, Almaniya. Almaniyada dostlar. Ümumi olaraq göstəririk bu hissələrində bloklarını. Bəli, imişlilər ürəkdir, Bakı ona dayaqdır. Bəli, burada iki dənə dörd göz var. Biri metallik rəngdədir, biri tünd, göy, metallik rəngdə. 10SE585 nömrə nişanlı bir dörd gözümüz var. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Bazara haradan gəlibsiniz? Ağdaş rayonundan bazara gəlmişik. Ağdaşdan gəlibsiniz. Şəhərin özündə qalırsınız yoxsa? Kəndində. Hans kəndində? Dəhnə kəndində. Dəhnə kəndində. Bəli, burada bəli. Ağdaşlıları salamlayırıq, dəhnəliləri salamlayırıq. Bahan varsa, amma Şəkinin dəhnəsinə səhv salmayın. Qohumluq varmı Şəkinin dəhnəsinə? Bir qarışacaq varmı? Xeyr, xeyr, xeyr. Yoxdur. Xeyr, qardaşlılar. Aha. Şəkinin dəhnəsi çox böyükdür. Bəli, bəli, bəli. Kiçik dəhnəsi var, böyük dəhnəsi var. Dəhnəlilər ümumiyyətlə aktivdirlər. Bəli, o dəhnədə, bu dəhnədə. Maşallah. Bəli. Maşallah olsun, maşallah bəli. Gününüz olsun. Ağdaşlılar yaman aktivdirlər. İli nədir maşınımızın? 97. 1997-ci ildir. Neçə motordur? 2.8 motordur. 2.8 motordur. Bəli. 2.8 motor 97. Bəli. Buferin amma görürəm, qoyubsuz 2000-dən. Bəli, bəli, bəli. Təzə buferdən qoyulur. Bəli, bəli. Restylik bufer deyirlər. Bəli. İnşallah start qiymət nə deyirsiniz bu maşına? 9.5. 9.5.
Axır ki bir insaflı qiymət eşitdik. Bəli, bəli. Satmağa gətirmişəm. Bayaqdan elə bir fantastik qiymətlər eşitdik ki, deyəndə özüm utanırdım. 9.5-a deyir kişinin oğlu, dəyərli dostlar. Bəli. Bax, baxırıq salonda. Kondisioner işləyirmi? Bəli, bəli. Peç, kondisioner. Peç, kondisioner işləyir. Sığorta texnomotordan təzə keçibdi. Sığorta texnomotordan təzə keçib və deyir, real alıcı ilə də yanında razılaşma olacaq, təbii ki. Avtomat karovka. Ümumi olaraq salonu səliqəlidir. X8 bu yazma V-Abrazlı deyilsa düz motor. Düz motor. Düz motor. Bəli, bəli. Düz motor dostlar. V-Abrazlı deyil, düz motordur. Düz. Düz motordur. Bax, ümumi olaraq yəni maşının duruşu var. Nömrəsi qəşəng səliqəli nömrəsidir. Göyçay maşın bazarındayıq. Zamoka açın nə olub? Açın qardaş bagajını. Yazıblar. Zamoka nə olub yazıblar. Başa düşmədim. Zamoka nə ola bilər? Baxaq bagajına ümumi olaraq. Qaldırın, bax, çəkirsiniz. Çəkişini göstərək. Buyurun, buyurun. Operatorumuz da göstərsin ümumi olaraq. Motorxanasına baxaq yazıblar. Neçədir motor? 2.8-dir. Bəli. 2.8-dir, benzin motordur. Nömrəsi, bəli, qəşəngdir. Yox, vəziyyətinə görə dəyişir. Eldar Əsanov, dostum, vəziyyətinə görə dəyişir. Var. Məsəl üçün 7-yə satan var, 7-5-ə satan var, 9-a. Hər-hərəsinin yəni maşını vəziyyətinə görə. Və bir də bu kişi deyir ki, real alıcı gələcək əlinə nağd. Bəli, bəli. Pulunu sayacaq, razılaşma satanla olacaq. Satanla alan arasında razılaşma eləmək olar. Motorxanasına baxırıq. Hə, udarsız maşındır, maşın. Yəni, udarsız olmağına tam cavab deyirsiniz mi, udarsız olmağına? Bəli, bəli, bəli. Yəni, altı üstündən də təmizdir. Yazıblar, diskləri superdir. Bəli. Əlaqə nömrəsi qeyd edir alıcılarımıza. 050 050 446 446 77 77 86 86 Bəli. Adınız necə oldu? Zakir. Bizdən münasib qiymətə Daewoo Nexia istəyənlər ekrana yaxın əyləşin. Daewoo Nexiaları kimlər alır? Bakıda sürənlər, rayon yerində sürənlər, çünki 099 kimi, 015 kimi ön çəkəndir. Bəli. Ön çəkən maşındır, yəni qranat sistemlidir. Salam əleyküm, ağsaqqal, xoş gəldiniz bazara. Hardan gəldiniz? İsmaillidən. İsmaillidən, bəli. İsmaillı cəmaatına da burdan salamlar. İsmaillidən bizi izləyənlər inşallah salamımızı alarsınız. Neçənci ilindir müəllim maşın? 99. 99-undur. Kariya versiyası dəqiq ki, Kariya kadı, Kariya istəsi. Sadə motor, 1.5. 1.5. Kondisioner var mı, yox mu? Kondisioner var. Kondisioner var. Bu dəqiqə işlək vəziyyətdədir. İşlək vəziyyətdədir, hazır maşındır. İşlək vəziyyətdədir. Dostlar, bax, qiyməti də münasibdir. Vaz qiymətinə verir kişi. Bəli, 6-cı gün olur Göyçay maşın bazarı və giriş pulsuz olur Göyçay maşın bazarına. Çox sadə bir sistemdir. Əleyküm salam İsmaillı cəmaatına. İsmaillı cəmaatını salamlayırıq. Hansı maşını çəkdik, hansı rayondan gəlib, o rayona adlarını salamlarımızı göndərəcəyik. Baxırıq motorxanaya, tam sadə 015 sistemi kimidir. Yəni 4 sveçası, zastonkası, burada bozduxanma. Yəni sadə bir sistemdir. Bunu bilmək üçün alim olmağa ehtiyac yoxdur. İstənilən bir vaz ustası, istənilən bir ən ucqar kətdə belə bu maşının təmiri ilə məşğul ola bilər. Ağsaqqal, neçə ildir sürürsünüz maşını? Bu maşın dostu adamındır. Bəli. Verib satmağa. Hə, vaxtı olmadığı üçün, bəli. Siz gəlsiniz. Var, yəni endirim də olacaq. Yaxşı qiymətdir. 4500 qoymuşuq. 4000-ə qədər yeri var. Ekonomlu maşındır. Otur sür vəziyyət. Təkərlər yaxşı. Eşitdiniz dostlar, maşının start qiyməti 4500 manata təklif olunur. Real alıcı ilə avtomobil yanında razılaşma olacaq. Real alıcının avtomobil yanında gələcəksiniz, danışacaqsınız. Lap telefonda danışın, fərqi yoxdur. Yani. Danışın, razılaşın. Kişi deyir, mən deyir, satmağa gətirmişəm. Yazıblar, bu kişi İsmaillidən deyilmi? Bəli, İsmaillidən gəlib, tanıdırsa. Bəli, İsmaillidən gəlib, İsmaillı maşınıdır. Kondisioner qazı yoxdur, qoşulmalıdır və səlam. Bu vaxt götürsür. Maşın təzə yeni kraskalanır, motor təzə yığılıb, təkərlər vurulub. Otursun yani, hazır maşın. Yani siz bilen budur. Siz bileni budur. Qranatlarda səs var mı? Heç bir səs yoxdur. Çaşka feridur, karapkanın pillələrində. Heç bir problem yoxdur. Aha. Heç bir problem yoxdur, deyir kişi. Hazır maşındır, hazır maşın. Ekonomlu. Kondisioner sistemi buradadır. Bak, gördüyünüz gibi, bak, bütün sistemi buradadır. Kaputu bir dənə bağlayarız maşının ümumi zazorlarına. Baxaq, görək necədir vəziyyət. Bundan sonra inşallah 10.07-ni çəkəcəyik, sonra gələrik ora. Ümumi bax, vidi maşını belədir, duruşu belədir, dəyərli dostlarımız. Nömrəsini mən sizə göstərirəm, götürün. Elvin qaqa mənə 09 lazımdır, problem yoxdur, çəkərəm. Bizdən VAZ 2107, yəni el arasında 07 deyilər. 07 istəyənlər üçün də bir 07-miz var.
Bazarın axırında saxlayıb. Salam aleyküm, xoş geldiniz bazara. Aleyküm salam, sağ olun. Haradan geldiniz bazara? Aksu'dan qardaş. Aksu'dan, xoş geldiniz, səfa gətirdiniz. Sağ olun. Aksu'da, yəni belə maşın əl verir, yoxsa ön çəkən maşın əl verir? 015 kimi? Yox, əsasən ön çəkən maşına ön verir. Yaxşıdır. Yəni perevallara görə, döngələrə görə bizdə şeydir, ön maşın. Qabağa qışa gedir deyənə şeydir, onun görə ön maşın. Çəkən maşına çəkilir. Aksu'da şəhərin özündə mi qalırsınız? Bəli, bəli. İnşallah, xoş gəlibsiniz, səfa gətiribsiniz. Sağ olun, Allah razı olsun. Neçəyə deyirsiniz bu maşını? 5200-ə deyirəm, real alıcıdan aşağı yuxarı yan yeri olar. 5200-ə? 5200-ə deyilir, real alıcı ilə maşın yanında razılaşma olacaq. Mən 07-lərin bazarları vardı, qiyməti vardı, tam məlumatlı olmadığım üçün bilmirəm, indi baha deyirlər, ucuz deyirlər. Və burada baxırıq, patkliniki yerindədir. Ümumi olaraq yəni maşına fikir verirəm. Qiyməti bu arada siz yazın şərhləri, bax necə deyirlər? 5200-ə start qiymət deyirlər, deyir real alıcı. Yəni çürüyü də yox, heç bir çürüyü yox. Aparaturası varmı maşının? Xeyr, kolonkadır, şeydir. Vallahi qiymətin yanında razılaşacaq da kişi, yəni real. Yəni yağlanıb, yeləyənib, ağzını əzətdir. Bir tutaq ki, belə kameramanı tam göstərə bilsin. Ki, yani yağlıdır altı, bəli. Ona görə yani şey. Göyçay maşın bazarı, dostlar yazırsınız ki haradır. Göyçay maşın bazarıdır bura. Mən maşını ümumi olaraq göstərim. Və 6-cı gün giriş tamamilə pulsuzdur. Bəli dostlar, İsmaillıdan gələn milyoner rəngi bir tofaşımız var ki, bu tofaşı alırsan, olursan milyoner aliqar. Olursan aliqar, hə. Özün milyoner olsan, yoxsa ustaları milyoner edirsən? Valla normal olsa, özüm milyoner olsam mən. Aha, normal sürsən, hə, normal incitməsən, özün milyoner olsan. Özüm milyoner olam. Əgər avtoşluq eləsən, ustaları milyoner edirsən, zapça satanları milyoner edirsən. Tofaş istəyənlər aktiv olun, maraqlı bir tofaşımız var. Normal İsmaili... tofaşdır. Bəli. Motor, moz, karobka ideal vəziyyətdədir. Bu nə demək, biri var, biri yox. Avtoxuligan kimi təhsilin olur. Valla qaycılardır, prostor. Heç olmasa periodoka imkan vermirlər, heç olmasa belə sürəyə. Periodok olduğum şey rayonda da saxlayırlar, şey eləyirlər. Heç olmasa şotka plan varsa dostlar şəhərlərdə yazsın, bax bu nə deməkdir. Biz bunu 07-lərdə görürük. Bir dənə səmimi sual verirəm, 07 yoxsa tofaş? 015. 015. Yazın dostlar. 07 yoxsa tofaş, şəhərlərdə yazın, görək. Aha, 07 deyənlər yenə aktivləşdi, qızışdılar 07 deyənlər. 07 həmişə aktiv olur. Qardaş, bu tofaşı niyə gözüm çıxdı hesabsız? Bunun bir dənə xırxır səsi var, ha. Hə, valla. Sürməyən bilmir, Allahın da olsun sürməyən bilmir. Bunun xırxır səsi yoxdur, C-də yoxdur, 06-07 yoxdur. Hədiyələr üçün çox sağ olun dostlar, çox sağ olun. İsmaili uşaqlarından hal-hazırda bir tofaşını çəkirik. Yazı bura Sovet yekdir, ay qardaş. Bəyəm tofaş Sovetdən geri qalan oğlandır. Yox. Bu da türklərin şeydir, da avtoş stili maşı. Bu da türklərin Sovetidir. Bəli. Baş üstə, niyə çəkmirəm ki? Bilən bunu çəkib qutaraq. Amma rəngi həqiqətən də gözəldir. Rəng kamilyondur, kamilyondur. Yazıblar tofaş yekdir, zapçası yazıblar heç yerdə yoxdur. Yox, var qaqaş, zapçası var. Var, var. Göyçay bazarı dostlar, Göyçay maşın bazarıdır. Motor karobka tam ideal vəziyyətdədir, üst ideal vəziyyətdədir. Göyçay, yazıblar ən yaxşısı katlet çörəkdir. Hə, ola. Ola bilər. Yəni, az vaxtı xayiş edirəm, belə şeylər yazmayın. Az vaxtı. Hamımız burada səhər yeməyə yemir, durub gəlmişik. Qiyməti dostlar 5500-ə deyilir. Nə istəyirsiniz? Aşağı yerdə olacaq. Olacaq, mart evdə var. Burada bir VAZ 21 014-ümüz var. Arxasında da spoiler ilə. Qardaş, salamın əleyküm, xoş gördük sizi. Haradan gəldiniz bazara? İsmail rayonundan. Siz də İsmailidən gəlibsiniz. Aha, İsmaili uşaqları bugün bazarda aktivdir. Bir dənə İsmaillilər səs eləyin. Bir dənə şəhərlərə İsmaili yazın, Qəbələlilər görürəm, yaman salam göndərirlər, maşallah. Qəbələlilər aktivdir, amma qonşu rayon İsmaillı. Bir dənə səs eləyin görə İsmaillı cəmatı, görək neçə nəfəri İsmaillidən bizi izləyənlər. Aktivlik nə dərəcədədir? Bir VAZ 21014 var burada. VAZ 21014-ün fanatları xüsusidir. Bura Göyçay maşın bazarıdır, Göyçay maşın bazarı. Hər həftənin 6-cı günü bura giriş tamamilə pulsuzdur. Qazaxlılar bizi yazırlar şəhərlərə, baxıram Şamaxlılar yazır. Maşallah Qazaxlılar aktivdir, Ağdaşlılar hər zaman kimi öz yerində. İli neçənci ildir qardaş? 2010. 2010. Bəli. Bunun birinci harasına baxırıq ekranına. Bəli, bəli. Baxmağa dəyərmi, baxaq mı? Baxın. Baxaq.
Kapatasın zahmet olmasa. Baxırıq, bax. İlk dəfədir ki, buraları təmiz 14 görürəm, neçə illər sonra. Buradan yağ axmayan, buraları bütün yağ olmayan. Motor təzə yığılıb, 1200 manat pul qoymuşam. Aha. Bax, təmiz bir 14 gördüm, yəni çox sevindim açıq deyim. Çünki çoxunu açırdım bazarda, görürəm bütün buraları yağ basıb. Adam istər-istəməz əl dəymək istəyir, adam həyatdan soyur da. Bu nədir axı bu, niyə verirsin? Talışlar demiş ki, bu nədir axı? Talış qardaşlara salamlayırıq. Hamı yazır, neçəyə deyilir? Neçəyə deyirsiniz? 8-ə deyirik, alıcıya indirim olar, real alıcıya. 8-ə deyilir dostlar, real alıcıyla razılaşma olacaq. Qaxdan bizi izləyir, Dəmirçiyev, aleykum salam, qax əhlinə. Deyir, qaxlıyam, haqlıyam. Pəh, söhbətə baxır, dərin mənalı söhbətdir. Qardaş, talışlar buradadır, talışlar oyaqdır, bir-birinə dayaqdır. Siz talışlara burada heç kim bir dənə artıq söz deyə bilməz, mənə əsəbləşdirməyin. Yəni, belənçinə baxırıq ümumi olaraq. 8 minə cəmaat çeşka alır, qardaş, ala bilərik. Çeşkanı kimsə hədiyə də verə bilər. Söhbət indi bu maşından gelir ki, qardaş, 8 minə deyirəm, demirəm ki, 8 minə satıram. Baxın, yağın içində maşındır, nə istəyirsə? Yağın içində maşındır. 2700 azərinə nə var? Var, 011 var, 06 var, var, maşınlar var. Bax, burada qiyməti yazılıb. Bütün məlumatlar buradan götürün, zəhmət olmasa. Skrin eləyin, götürün. Skrin eləyin, götürün. Maşınımızın danlıları budur. Münasib qiymətə deyir. 9800 start qiymətidir. 9800 manat. Elə çəkim nömrəsi. Skrin eləyin, saxlayın, dostlar. Skrin eləyin, saxlayın. Dəmirçiyə var ol, qəz qardaşım. Bir dənə bunu skrin eləyin, saxlayın. 2-4 motor və ya brazlı motordur böyük ehtimalla. Skrin elədinizmi? Skrin elədinizmi? Ayxan qardaş, ha. Ha, buradadır. Əla. Ümumi olaraq, bak, göstərdim. İndi maşını, ümumi olaraq salonu göstərim. Canlı yayımıza yeni qoşulanlar, hər birinizi xoş gördük. Səfa gətiribsiniz, xoş gəlibsiniz. Amma əli boş gəlibsiniz. Yəni, like-larınızı eləyin, əli boş dayanmayın, boş dayanmayın. Like-larınızı eləyin, dostlar. Dəri salon, maşındır. Qaqaş 07 varmı? Niyə yoxdur? 07-dən çox 07. Hər yer 07-dir. Yuku var. Ümumi olaraq göstərirəm. Barter nə var? Valla, barter baxır da maşın sahibləri bəzən barterinə razı olur, bəzən olmur. Maşından maşına. Paketi qapıdan bıraxın, təşəkkür edirəm.